Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Sabahınız xeyirli olsun, hörmətli və dəyərli tamaşaçılar. Bilik saatı başladı və hər birinizə yeni bir gündə uğurlar arzu edirik. Diqqətiniz bizdə olsun. Bilik saatında xaricdə təhsil haqqında danışacağıq. Studiyamızın qonağı isə Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi, direktoru təhsil üzrə ekspert Ramal Şəmşədlidir. Ramal bəy, xoş gördük sizi, xoş gəlmişsiniz. Ramal bəy, bilik saatı başladı dedikdə bizim tamaşaçılarımız, daimi tamaşaçılarımız və ya yeni qoşulan tamaşaçılarımız bilirlər ki, biz burada xaricdə təhsil haqqında danışacağıq. Hələ-hələ bu dönəmdə ki, imtahanlarla bağlı nəticələr də var, ikinci turda təbii ki, gözlənilir. Amma xaricdə təhsil almaq istəyənlər üçün Beynəlxalq Təhsil Mərkəzi nə kimi təkliflər, nə kimi xidmətlər daha doğrusu təklif edir? Təşəkkür edirəm Vəfa xanım. Mən də biz izləyən bütün tamaşaçılarımızı salamlayıram. Hər kəsin sabahı xeyirli olsun, gün uğurlu olsun deyirəm. Bəli, bildiyiniz kimi artıq bütün qruplar üzrə nəticələr açıqlanıb. Təbii ki, nəticəsindən narazı olan abituriyentlərimiz çoxdur. Onlar da şans imtahanlarını gözləyirlər. Beynəlxalq Təhsil Mərkəzi belə bir kampaniya, belə bir addım irəli sürür ki, şans imtahanı gözləyən abituriyentlər indidən qeydiyyatdan keçsinlər, amma indidən qeydiyyatdan keçəndə heç bir ödəniş etmirlər əvvəlcədən. İndidən qeydiyyatını keçsinlər, universitet müəyyənləşdirsinlər, ixtisasını müəyyənləşdirsinlər, yeri bronlaşdırsınlar və buradakı şans imtahanı gözləsinlər. Buradakı şans imtahanı nəticəsi müsbət olarsa, yenə heç bir ödəniş etmədən bizdən sənədlərini geri götürə bilərlər. Yox, nəticə onları qane etməsə, yenə hansı universitet, hansı ixtisas bronlaşdırıbsa, orada da təhsillərini ala bilərlər. Ona görə indi bəzən valideynlərimiz çıxılmaz vəziyyətdə qalır ki, ay gözləyək, görən gözləsək gec olarmı? Bunun üçün də Beynəlxalq Təhsil Mərkəzi heç bir ödəniş etmədən, heç bir ilkin ödəniş olmadan buyursunlar, indən müraciət eləsinlər, yerlərini bronlaşdırsınlar. Amma mən deyərdim ki, bu fürsəti heç vaxtı qaçırmasınlar. Çünki attestatla təhsil biz indi biraz sonra ona keçəcəyik daha ətraflı. Ramal müəllim, mən çox üzr istəyirəm. Deməli, qeydiyyatdan keçsinlər dedikdə Ramal müəllim onu nəzərdə tutur ki, deməli, təbii ki, şans imtahanı var, yəni ikinci tur qəbul imtahanlarının ikinci turu da var. Bu şans sizə verilir. Amma buna baxmayaraq siz həm o şansdan da istifadə edə bilərsiniz, həm də Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək qeydiyyatdan keçə bilərsiniz Türkiyə universitetlərinə və ya Avropa universitetlərinə də təbii ki. Qeydiyyatdan keçirsiniz, sanki yer bron edirsiniz, belə deyək, öncədən. Heç bir şey itirmirsiniz. Nəyə görə heç bir şey itirmirlər, Ramal müəllim? Çünki əgər burada qəbul həyata keçirlərsə, nəticələri ürək istəyən kimi olarsa, hər kəs yəni istədiyi ixtisasa qəbul olarsa, o zaman qeydiyyatın bir problemi olmayacaq sizinlə bildiyim qədər. Təbii ki. Yəni, heç bir ödəniş etməyəcəklər. Ümumiyyətlə, Türkiyə sənət verməyi, o deməkdir ki, yəni, Türkiyə sənət verir, Azərbaycandakı heç bir universitetə sənət verə bilməsən, elə bir şey yoxdur. Çünki ora başqadır, bura başqadır. Ona görə valideynlərimiz və övladlarımız vaxt itirmədən müraciət eləsinlər. Valideynlərimizin çox ciddi mənada narahatçılıqları var. Narahatçılığı budur ki, attestatla təhsil tanınmır diplomu və yaxud da ki, attestatla gedənlər savadsız olurlar və yaxud da ki, attestatla gedənlər yaxşı universitetlərə getmirlər, nə bilim, tanımayan universitetlərdə oxuyurlar, keyfiyyəti olmayan universitetlərdə təhsil alırlar kimi düşüncələr formalaşır onlarda. Mən bunu qeyd etmək istəyirəm ki, birinci növbədə attestatla təhsil bu beynəlxalq bir proqramdır. Yəni, qardaş ölkə Türkiyə bir çox proqramla tələbə qəbul həyata keçirilir. Bunlar YÖSTÜ, SAT-dir, ACT-dir,
Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsidir və attestatdır. Bunların hansından birinə nəticəmiz varsa, o nəticəmizdən biz müraciət edərək qəbulumuzu həyata keçirə bilirik. Bunların hər hansısa birində fərq varmı? Heç bir fərq yoxdur. Yəni, YÖS-lə də gedən eyni təhsil haqqını ödəyir, ESEİT proqramlarına gedənlər eyni təhsil haqqını ödəyir, attestatla da gedənlər. Eyni diploma alınır, diplomda təsdiqə eyni qaydada olur və diplomun üzərində də ki, yazılmır ki, hə, bu diplom attestatla alınır və diploma gördüyünüz kimi illər əvvəl, Vəfaxan, bu bizim attestatla qəbul olan tələbəmizin diplomudur. Diplomun üzərində tələbənin ad soyadı, bitirdiyi universitet, ixtisas və il yazılır. Aşağı hissəsində diplom beynəlxalq olduğuna görə ingilis dilində məlumatlar qeyd olunub və bu diplomun arxasında apostilidir və bu da təhsildə keyfiyyət və təminat agentliyi tərəfindən həmin diplomun tanınma şəhadət naməsidir. Göründüyü kimi, tam qanuni bir şəkildə diplomlar da Azərbaycanda tam olaraq tanınır. Valideynlərimizin nigaran olduğu məsələyə gəldiyimizdə biz attestatın təhsili beynəlxalq bir proqram dedik. Məsələn, bugün bizim Azərbaycanımızda Vəfa xanım, 400, 500, 600, 700 balla daxil olduğumuz istər hüquq fakültəsi olsun, istər tibb sahəsi, istər mühəndislik fərq etməz. Bütün universitetlərimizdə bir çox əcnəbi tələbələr təhsil alır. Aha. Pakistanlı tələbələr təhsil alır, Hindistanlı alır, Afrikadan var, Türkiyədən var, Rusiyadan, Gürcüstandan, hətta Avropa ölkələrindən bizim ölkələrimizdə bir çox əcnəbi tələbələr təhsil alır. Burada sual yaranır. Bunlar necə gəlib bizim ölkəmizdə təhsil alır? Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsi ilə təhsil alır, yoxsa öz ölkələrində bitirdikləri orta məktəbin nəticələri ilə təhsil alır? Təbii ki, öz məktəblərində bitirdikləri orta məktəbin nəticəsi ilə bizim ölkəmizə təhsil alır. Biz indi deyə bilərikmi ki, məsələn, Afrikalı, ya Pakistanlı, ya Türkiyəli bir vətəndaş gəlib bizim hansısa bir universitetimizdə attestatla, Bakı Dövlət Universiteti deyək, nə bilim, hansısa tibb universiteti deyək, fərqi yoxdur da, təhsil alıb bu universitet keyfiyyətsizdir. Deyə bilərik, yox. Yəni, demək istəyirəm odur ki, onlar bizim kültürümüzü, örf və adətimiz ayrıdır, bilmirlər də. Gəlib bizim ölkəmizdə təhsil ala bilirsə, bizim insanlarımız, bizim gənclərimiz kültürü bir, örf adəti bir, dini bir, dili bir, hər cəhətdən bir olan ölkədə niyə bizim gənclərimiz təhsil ala bilməsin? Bizimkilər də təhsil ala bilər. Bilirsiniz ki, bugünkü gündə qardaş ölkədə 35 minə yaxın Azərbaycanlı tələbə təhsil alır. Bu az rəqəm deyil. Hər biri bu proqramı istifadə eləyir. Bu proqram önəmli bir proqramdır. Yəni, siz fikirləşin ki, Vəfa xanım, məsələn, adını çəkdiyim digər proqramlar YÖS-dü, iki fəndi, riyaziyyat məntiqdir, ESEİT riyaziyyat ingilis dilidir, ESEİT proqramı sadəcə ingilis dilidir. Attestat amma, attestat deyilsə 14 fənd nəzərdə tutulub və 11 ilin zəhməti və əziyyəti var. Biz diplomu əldə etməyimiz üçün 4 ilimiz gedir. Amma attestatı əldə etməyimiz bizim 11 ilimiz aparır. Yəni, bu önəmsiz bir sənət deyil. Bu, önəmli bir sənətdir ki, bütün ölkələr, bütün universitetlər bununla bizə qapı açır. Bugün təhsildə inkişaf etmiş ölkələrdən söhbət açsaq, məsələn, Finlandiya və İsveçrədə, qəbul qaydalarına baxsaq, məsələn, hər kəsdə internet var. Yazsınlar Google-da, Finlandiyada, Finlandiya vətəndaşları və İsveçrədə İsveçrə vətəndaşları öz ölkələrindəki universitetlərə necə daxil olurlar? İmtihana mı daxil olurlar, yoxsa bitirdikləri məktəbin attestatlarına mı daxil olurlar? Təhsildə inkişaf ediblər. Birinci yerdə gedən ölkələr də bunlar. Öz ölkələrində qəbulu sadəcə bundan həyata keçirdirlər. Və bu sənət önəmsiz deyil. Valideynlərimiz aldanmasın. Yəni, bu çox önəmlidir. Önəmsiz isə 11 il bizim övladımız niyə o məktəbə ayaq döyür? Ümumiyyətlə, mən buradan bir daha valideynlərimizə müraciət etmək istəyirəm. Bu attestatla qəbul, yəni Ramal müəllimin və onun şirkətinin icad elədiyi bir şeydir və ya digər xaricdə təhsil şirkətlərinin. Bu beynəlxalq bir proqramdır. Hər şeyi bilirsiniz ki, internetdə var, açıb özünüzdə araşdıra bilərsiniz ki, attestatla təhsil xaricdə nə deməkdir? Yəni, orada ilinə kimi, tarixinə kimi, hansı yəni, qanunla, hansı belə deyək də, müqavilə ilə bu qəbul olunubdur, hamısı çıxacaqdır. Onu oxuyun, zəhmət olmasa. Biraz da bir özünüz araşdırın da. Yəni, düzdür, verilişlərimiz var, gözəl, bax, hər il yayda biz yayımlayırıq, 3 ay, 4 ay müddətində. Burada məlumat verir, amma bir özünüz də araşdırın. Çünki insan özü araşdırdıqda hər şey daha da aydın olur ona. Araşdırırsınız, araşdırdıqdan sonra attestatdan qəbul həyata keçirilir. Amma bu attestatı Ramal müəllim çox doğru qeyd edir. 11 il əziyyətlə əldə edirik. Neçə fənlə biz orada imtihanlar da veririk, yəni dərslər keçirik. Bu attestatla qəbulu küçümsəmək lazım deyil, önəmsəməmək. Yəni, bu düzgün bir yanaşma deyil. Nəyə görə deyirəm? Bu səbəbdən
bir çox uşaq, bir çox şagird xaricdə təhsil alma şansını itirir. Niyə? Deyirlər ki, filan kəs dedi ki, bəs bu yalandır, belə bir şey yoxdur, çox yaxşı olmayan universitetlər attestatla təhsil verir, belə bir şey yoxdur. Attestatla da təhsil, eyni universitetlə attestatla da qəbul həyata keçirilə bilir, imtihandan da keçirilə bilir və onların, yəni xarici vətəndaşların çox əziyyətlə oxuyaraq, bilmirəm, imtihan verərək qəbul olduğu universitetlərə siz sadəcə attestatdan qəbul olabilirsiniz. Bəli, bu proqramdır. Yəni, böyük ehtimal irəliyən zamanlarda da bəlkə bizim universitetlərimizdə də bu attestatın müəyyən ixtisasları alın, bəlkə də olunacaq. Çünki bir çox ölkələr də var. Bax, bugün Vəfa xanım, məsələn, gəlin Azərbaycanımıza AD Universitetinə nəzər salaq. AD Universiteti, məsələn, həm Dövlət İmtihan Mərkəzi keçirdi, imtihan nəticəsi tələbə qəbul həyata keçirdir, həm də SAT proqramı. SAT proqramı bayaqlar qeyd etdiyim kimi riyaziyyat və ingilis dilindən oluşan bir imtihan növüdür. Bundan da qəbul həyata keçirilir. Yəni, valideynlərimiz tərəddütü bunda olmasın. Valideynlərimiz tərəddütü bunda olsun ki, əgər mənim övladım bugün bu universitet oxumaq üçün bu addımı atmasa, bir il sonra, iki il sonra, üç il sonra, dörd il sonra bunu nə gözləyir? Yəni, əvvəlki dövr deyil. Bilirsiniz ki, dövr sürətli bir şəkildə dəyişir, iş imkanları, hər şey. Ona görə bizim gənclərimiz savadlı olmalıdır, yaxşı universitetdə oxumalıdır. Hə, belə bir sual yarana bilər. Axı, mənim övladım az bal topub, deyirlər ki, Türkiyədə oxumaq çətindir, qəbul olmaq asandır, oxumaq çətindir, gedib orada oxuya bilməyəcəklər. Yəni, belə danışan valideynlər elə başa düşürlər. Bunun çıxış yolu da var, bunun çıxış yolu da var. Əgər uşaq burada, deyək ki, bir ixtisas və ya bir qrup üzrə imtihan verdi, nəticəsi yaxşı deyil. Burada bir, ola bilər ki, nəsə bir problem var. Nə problem ola bilər? Ya uşaq həyəcanlanıb, ola bilər imtihanda belə şey, bildiklər də yadından çıxıb, amma bir də ola bilər ki, yanlış ixtisas seçilib, yanlış fənlər seçilib, nə mənada yanlış, uşağın potensialına uyğun olmayan. Bu zaman siz nə edirsiniz düzgün yönləndirmək üçün? Düzgün yönləndirmək çox önəmlidir, indi buna mən keçəcəm. Bəli, yanlış yönləndirib, yanlış ixtisas seçilib, amma belə bir məsələ var da, yəni əgər bizim valideynlər ilə danışır ki, sanki Azərbaycanda universitet oxumaq çox asandır, yəni universitetə daxil olur, tələbə heç imtihan zat verməyəcək, heç bir şey oxumayacaq, kitab ağzı açmayacaq, dərhal girib məzun olacaq dörd ilə. Bizim universitetlərimizdə də mən yüzlərlə tələbə tanıyıram ki, daxil olub universitet, heç universiteti bitirə bilməyib. Yəni, oxumasa necə bitirə bilər? Yəni, bu oxumaq lazım. Yəni, əgər valideyn bunu fikirləşirsə, yəni, heç kim məndən inciməsin. Əgər valideyn bu şəkildə fikirləşirsə, heç uşağın oxutmağı dəyməzdir. Heç məktəbə göndərməsin. O nə deməkdir ki, yəni, bu necə bir şey? Oxumaq Türkiyədə çətindir, nə bilim nədə. Oxumaq çətin deyə bir şey yoxdur. Oxumalıdır bizim gənclərimiz. Düzgün ixtisas seçməliyik. Çətinlik ona görə olub ki, həmən valideyn, qonşunun uşağı Əli ikinci qrupa hazırlaşıb, deyib ki, eybi yoxdur. Qo, mənim övladım da ikinci qrupa hazırlaşsın. Əli ilə bir yerdə gedib gəlsin. Nə biləm, qonşumuz Gülcəhrə gedib üçüncü qrupa hazırlaşıb. Qo, mənim qızım da bu Gülcəhrə ilə gelsin, üçüncü qrupa hazırlaşsın. Amma övladımızı heç dinləməmişik, övladımızı heç tanımamışıq ki, görək mənim övladımın ikinci qrup ixtisasına marağı varmı, üçüncü qrup ixtisasına marağı varmı, birə marağı varmı, dördə var. Heç bunu bilmədən, övladımızı tanımadan fakültələrə yönləndiririk, qrupları gedirik və orada başarısız olur. İnanın ki, bizə yüzlərlə müraciət edən gənclər var. Soruşur ki, məsələn, niyə üçüncü qrup hazırlaşmışsan, deyir, bilmirəm. Niyə dördü hazırlaşmışsan, deyir, bilmirəm. Yəni, bu çox önəmli bir şeydir. Çox önəmlidir və Ramal müəllim, o qədər gözəl bu məqamlara toxunursunuz. Ümumiyyətlə, bəzən 11-ci sinifi bitirmiş 16-17 yaşında bir gəncimiz ümumiyyətlə, niyə oxuduğunu bilmir. Yəni, niyə oxumalısan, universiteti niyə bitirməlisən? Sanki bu belə bir qanun var ki, qanun var düzdür, amma bunun əsas səbəbini bilməlisiniz. Oxumalısınız ona görə ki, savad, bilik bütün qapılar açır. Yaxşı həyat yaşamaq üçün, yaxşı həyat burada nədir? Yəni, mütləq deyil ki, təbii ki, burada maddiyyat da önə keçir. Bir insan maddiyyatını qazanmalıdır ki, həyatda keçinə bilsin, yaşaya bilsin, ailəsini saxlaya bilsin. Amma ən önəmlisi, öz yerinizi tutacaqsınız, bu həyatda özünüzü lazımlı hiss edəcəksiniz. Ramal bəyəm, razısınız da yəqin ki. Razıyam, bəli. Bunu birinci siz, sizin gələnlərlə söhbət edəndə bunları deyirsiniz. Bəli, əlbəttə ki, Azərbaycanda bilirsiniz ki, bir ilik olaraq ixtisas dəyərləndirmə testini Beynəlxalq Təhsil Mərkəzi həyata keçirdir. Bizə müraciət edən bütün abituriyentlər öncəliklə o testdən keçməlidir. Niyə? Biz burada düzgün ixtisası seçirik ki, övladlarımız gedib Türkiyədə təhsili ala bilsinlər. Məsələn, bizim gəncimizin, övladımızın riyaziyyata marağı yoxdur, fizika marağı yoxdur. Valideyn israrla deyir ki, mənim övladım gedib kompüter mühəndisliyini oxumalıdır. Nə bilim, elektrik, elektronik mühəndisliyini oxumalıdır. Biz deyirik ki, kompüter mühəndisliyi və elektrik, elektronik və digər mühəndisliyi əsasən riyaziyyat və fizika ağırlıqlı bir bölümdür.
sizin övladınız orada daxil ola biləcək, amma o fakültəni bitirə bilməyəcək. Ona görə biz nə etməliyik? Riyaziyyat və fizikanın olmadığı, humanitar fənlərin daha üstün olduğu, məsələn, ixtisaslar seçməli. Bu hansı ixtisaslardır? Fövqəladə hallar, gömrük, turizm, beynəlxalq ticarət və lojistik, insan resursları, psixologiya, sosiologiya, bədən tərbiyə, turizm. Bu ixtisaslarda, Vəfa xanım, riyaziyyat yoxdur. Ancaq humanitar fənlərdir, rahat bir şəkildə oxuya bilirlər. Və yaxud da ki, əksinə, humanitar fənlərə marağı yoxdur, amma riyaziyyatı yaxşıdır. Bu səbəb riyaziyyatın üstün olduğu ixtisaslar, iqtisadiyyat olsun, maliyyə, finans, mühəndislik ixtisaslarına yönləndirir. Və yaxud da ki, heç birinə marağı yoxdur, amma idmançıdır, idmanı sevir. Bu səbəb biz istiqamətləndirik, bədən tərbiyə fakültəsini oxuyur, gəlir Azərbaycanda diplom tam olaraq tanınır və Azərbaycanda da öz sahəsi üzrə çalışa bilir. Və plus, ola bilər bizim övladımızın gözəl əl işi var, yemək bişirə bilir, biz bu səbəb göndəririk, onun aşçılıq ixtisasları var, onlar da gelib təhsil alır və yaxud da gözəl rəsim çəkir, biz yönləndiririk, dizaynlıq, memarlıq ixtisasında gelib təhsil alır. Yəni demək istəyirəm odur ki, düzgün ixtisası seçdiyimiz təqdirdə bizim övladlarımız Türkiyədə başarılı olur. Yox, düzgün ixtisası seçmədiyimiz təqdirdə həqiqətən oxuya bilmirlər. Bir də ki, bu algı da var ki, oxumasa mənim övladım universitetdən qovulacaq. Türkiyədə elə bir hal yoxdur. 4 illik fakültəni 7 ilə bitirmək üçün vaxt verilir və imtahanlar da orada çox rahat olur və gənclərimizin universiteti bitirməsi üçün universitet çox şanslar tanır. Misal üçün, birinci semestrdə imtahan verdik 9 fəndən, 6-sından keçdik, 3-sündən kəsir düşdü. Bu səfər həmin 3 dənə kəsirə görə universitet sənə təkrar bir həftə şans verir ki, hazırlaş bir də imtihan verir. Hazırlaşırsan, bir də imtihan verirsən, tutaq ki, ikisindən keçdin, birindən yenə kəsirdin. Bu səfər universitet sənə deyir ki, hazırlaş bunu da yay məktəbində verir. Yəni, görün, sən universiteti bitirməyin üçün, məzun olmağın üçün universitet sənə bütün şansları tanıyır. Odur ki, valideynlərimizin bundan bağlı qorxusu olmasın. Valideynlərimizin qorxusu nə olsun? Əgər mən bugün, mənim övladım bayaqlar siz qeyd etdiyiniz kimi, hər hansı bir səbəbdən, stresdən, həyəcandan, qorxudan ola bilər də sürüşdürə bilərlər kodlaşdırmada, ondan səhv eləyibsə, bal az toplayıbsa, bugün mənim övladım universitet oxumayacaqsa necə olacaq? Onun gələcəyi necə olacaq? Onu nə gözləyir? Biz elə yapışmışıq övladımızdan ki, daim yanımızda qalacaq. Amma inanın ki, bugün 17 yaşı var, yanınızda saxlaya bilirsiniz övladınızı. Amma 20 yaşında, 21 yaşında övladınızı yanınızda saxlaya bilməyəcəksiniz. O nə eləyəcək? Özünü burada tapamadığı üçün xarici ölkələrə üst tutacaq və bu səfər daha da uzaqlaşacaq. Amma Beynəlxalq Təhsil Mərkəzi vəd edir ki, göndərdiyi bütün tələbələrin arxasındadır. Onlar oxuduğu müddətdə staj proqramlar təşkil edir, iş təcrübələri yaranır və bitirib gəldikdən sonra da tam qanunlu şəkildə diplomların təsdiqlənməsində köməkli göstəririk və eyni zamanda da işlə də təmin edirik. Bəli, əziz tamaşaçılarımız, ümumiyyətlə, hər bir kəs, hər birimiz öz seçimlərimizin, verdiyimiz qərarların, seçimlərimizin nəticəsini yaşayırıq. Nə qədər düzgün seçim etsək, nə qədər düzgün qərar versək, o qədər də nəticəsi yaxşı olacaq və yaxşı şeylər yaşayacaq. Bunu mən nəyə görə deyirəm? Bizim azərbaycanlılarımızın çox gözəl xüsusiyyətlər var. Bizim gənclər böyük-kiçik yeri biləndir, hər zaman valideyn sözü qulaq asandı. Ona görə, təbii ki, gənclər sizin sözünüzə çox önəm verir, amma siz də çalışın ki, onların da bir fikrini nəzərə alasınız. Öz istəyinizə uyğun seçimlər etdikdə, İstər bu təhsillə bağlı olsun, istər digər məsələlərlə bağlı olsun, o zaman bəli, böyük məsləhəti ilə də yaxşı nəticələr olur, olur. Amma haradasa burada 50-50-yə heç olmasa olsun da, yəni 50-50-yə fikirlər üst-üstə düşsün, elədim Ramon müəllim? Bəli, Vəfa xanım, inanın ki, bizim övladlarımızın topladığı ballar heç vaxt onların potensialı deyil. Biz yetər ki, düzgün insanlardan, düzgün mütəxəssislərdən faydalanaraq övladlarımıza düzgün yol seçək. Baxın, tutaq ki, mənim övladım imtihan verib 100 bal yığıb. Düzdür. İkinci qrup üzrə. Deyək ki, ikinci qrupda keçid balı 150-dir. Və bunun 50 balı çatmır, bu universitetə daxil olmur. Düzdür. Onda bunu nə adlandırırıq? Bu savadsızdır, yetənəksizdir, universitet oxuyamaz. Düzdür. Tutaq ki, ikinci qrupun keçid balı 90 bal oldu. Bu da yığıb 100 bal. Bu səfər həmən uşaq universitetə daxil olur. Bunu nə adlandırırıq? Savadda adlandırırıq, çünki universitetə daxil olub. Demək istəyirəm odur ki, burada problem sistemdədir, bizim övladımızda deyil. Yəni, övladımızı savadsızdır deməyək, övladımız yetənəksizdir, onun heç bir qabiliyyəti yoxdur deməyək. Mütləq şəkildə övladımıza dəstək verək, gedib oxusunlar, düzgün ixtisas seçək sadəcə. Çox qısa fasilədən sonra söhbətimiz davam edəcək, bizdən ayrılmayın.
Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bir daha xoş gördük. Bizim efirimizə gec qoşulan tamaşaçılarımızı salamlayırıq. Bilik saatını izləyirsiniz. Artıq bir hissəsi geridə qaldı. Bəzi sualların cavablarını Ramal Şəmşədli Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri cavablandırdı. Amma təbii ki, hələ də gec deyil. Yeni qoşulanlar üçün də xatırladım ki, biz xaricdə təhsil haqqında danışırıq və xaricdə təhsillə bağlı Beynəlxalq Təhsil Mərkəzi nə kimi xidmətlər təklif edir? Ramal müəllim, rəqabət böyükdür. Bu xaricdə təhsil şirkətləri arasında, yəni günbəgündə artır, amma təbii ki, hər kəsin bir deyir, duruşu var, hər şirkətin də öz keyfiyyəti var, göstərdiyi xidmətlərin keyfiyyəti təbii ki. Sizi digər şirkətlərdən nə fərqləndirir, nə kimi üstünlükləriniz var? Bir də bu xidmətlər arasında burada qəbulun həyata keçirirsiniz, tamam, bunu başa düşdük, bu qaydasındadır. Uşaqların yola salınması, orada qarşılanma, yerləşdirilmə, yataxana, yataxananın içərisində artıq proseslər var ki, nəzarət. Çünki buradan bizim gözəl qızlarımız, lap elə oğlanlarımız bunlara nəzarət olunmalıdır. Bu məsələlərdə də siz özünüz, yəni özünüz də nəzarət edirsinizmi? Bəli, Vəfa xanım, biz bilirsiniz ki, 8 illik fəaliyyət göstəririk. Hər yeni bir ildə yeni bir maraqlı Beynəlxalq Təhsil Mərkəzinin müqavilələri olur. Kimlər üçün? Bizim abituriyentlər gənclərimiz üçün, tələbələrimiz üçün. Bilirsiniz ki, Azərbaycanda birlik olaraq Beynəlxalq Təhsil Mərkəzi Kapital Bankla müqaviləsi var ki, tələbələrimiz bizim vasitəmizdən təhsil aldığı müddətdə kreditlə təhsil ala bilərlər. Eyni zamanda Paşa Həyatla bizim müqaviləmiz var, Paşa Həyat Sığorta ilə. Bizim vasitəmizlə qardaş ölkə Türk olsun, istər Avropa ölkəsi olsun, gedən tələbələrin hər birinin həyatını sığortalayırıq. Və plus 50 tələbəyə təqaüd veririk. Hər il 50 tələbəyə təqaüd veririk. Eyni zamanda bitirib gələn tələbələrimizi işlə təmin edirik. Baxın, adını çəkdiyim bu Kapital Bank olsun, Paşa Həyat Sığorta olsun, bunların hər birində bizim vasitəmizə gedən tələbələrimiz müəyyən əgər qaydalara riayət ediblərsə, dərslər yaxşıdırsa, yaxşı nəticələr göstərirlərsə, həmin şirkətlərdə də təcrübə proqramları keçə bilərlər. Sadəcə bu iki yerdən təcrübə proqramı keçirlər. Xeyr, Beynəlxalq Təhsil Mərkəzinin 500-ə yaxın partner olduğu şirkətlər var ki, bunlar müxtəlif sahələrdir. Tikinti sektoru var, nə bilim, turizm sahəsi var, bank sektoru, xəstəxana, hər sahə var. Biz göndərdiyimiz gənclərimizi həmin sahələr üzrə yay tətilində təcrübə proqramlarını cəlb edirik və bunların hər biri ödənişsizdir. Orada təcrübə proqramı keçdikdən sonra sertifikat əldə edirlər və bir, ən azından bir oxuya-oxuya bir təcrübələr yaranır. Bitirib gəldikdən sonra da istəsələr o şirkətlərdə, istəsələr də fərqli sahələrdə təbii ki, çalışa bilərlər. Eyni zamanda Beynəlxalq Təhsil Mərkəzi sadəcə Azərbaycanda mı təcrübə proqramını həyata keçirir? Xeyr, Türkiyə və Avropada da eyni, Amerikada da bunu biz həyata keçirə bilirik. Məsələn, hüquq sahəsi üzrə təhsil alan tələbələrimizə Brüksel'de Avropa Parlamentosunda təcrübə proqramı keçirə bilirik. Nə bilim, Dünya Bankası IMF-də, NASA-da bir çox yerlərdə biz bunları həyata keçirə bilirik. Bu da bizim gücümüz və bizim fərqimizdir. Ona görə də görürsünüz ki, bizim vasitəmizlə təhsil alan tələbələrin əksəriyyəti Azərbaycanımıza geri qayıdır və hər biri də öz sahəsində çalışırlar. Və plus və ən əsası yataxana məsələsi. Bu gün bilirsiniz ki, artıq mövsümü şirkətlər ortada çoxdur. Müəyyən vəədlər verərək valideynlərimizi aldadılar. Valideynlərimiz diqqətli olmalıdırlar. Beynəlxalq Təhsil Mərkəzinin göndərdiyi şəhərlərdə həqiqətən də xüsusi nümayəndələr var. Burdan istər qız övladı olsun, istər oğlan övladı olsun. Tələbələrimizin yola salınması nümayəndə ilə. İstər valideyn getsin, istər getməsin. Qarşılanması, yataxana yerləşdirilməsi, universitet qeydiyyatının aparılması,
ondan sonra tələbə biletinin alınması, bank kartının açılması, bütün xidmətlər yüksək səviyyədə göstərilir. Və eyni zamanda 4 il ərzində tələbəmiz universiteti bitirənə qədər tələbələrimizə nəzarət olunur. Hətta tələbələrimiz istəsə, 4 illik fakültəndə 1 illi dövlət hesabına Avropada oxuyur, buna qədər də köməklik göstərə bilirik. Universiteti bitirir, Avropada təqaüd proqramından, Amerikada, Kanada təqaüd proqramından master eləmək istəsə, yenə onlara da dəstək veririk. Yəni demək istəyirəm odur ki, tələbə ilə biz qopmuruq. Biz daim onlara nəzarət edirik, daim onları takib edirik. Çünki hər ildə 50 tələbəyə təqaüdü ancaq beynəlxalq təhsil mərkəzi verir. Valideynlərimizin nöqtə qədər narahatçılıq olmasın bu sahədə. Daimi tələbələr orada nəzarət olur, qız yataqxanası ayrıdır orada, oğlan yataqxanası ayrıdır. Yataqxanalar orada 4 ulduzlu otel komfortundadır. Bütün hər yerində yataqxanaların kamera sistemləri var, özünün xüsusi güvənliyi var və daimi nəzarət olur. Giriş-çıxış saatları bəllidir, əgər tələbə gec gələrsə mütləq şəkildə nümayəndəyə bildirilir, nümayəndə bizə məlumat verir. Yəni bununla bağlı valideynlərimizin narahatçılığı olmasın ki, övladları qardaş ölkədə təhsil aldığı müddətdə çox güvəndədirlər. Yəni, Ramal müəllimin verdiyi bütün bu məlumatlardan sonra nə deyə bilərik ki, burada şəffaf şəkildə şirkət, beynəlxalq təhsil mərkəzi bütün bu xidmətləri sizə təklif edir, həyata keçirir. Artıq düşünürəm ki, digər məsələlər var ki, deyirlər belə, deyirlər elə. Məncə o sözlərə inanmayın. Əsas şirkətin özüdür, şirkətin rəhbəri nə deyir? Yəni, bunlar artıq uzun illərdir ki, bu işlə məşğuldurlar. Və məncə, əgər bu şansı qaçıracaqsınızsa, xaricdə təhsil almaq şansını. Artıq burada problem məncə sizin düşüncələrinizdə olacaqdır. Yəni, özünüz yəqin ki, belə düşünmək istəyirsiniz, o problemli məsələlər var da, diplom tanınmır, Ramal müəllim qeyd etdi ki, tanınır. Getmək, gəlmək, yerləşdirmək, yataqxana ayrıdır, hər şey, hətta beynəlxalq təhsil mərkəzi kreditlə təhsil haqlarını Kapital Bankla əməkdaşlıqları var. Təhsil haqlarını, doğrudur mu Ramal müəllim? Təhsil və bütün xidmətlər. Təhsil və xidmət haqlarını da amma nə gözəl. Hətta şirkətə ödəyəcəyiniz xidmət haqqı və əlavə olaraq da universitetin təhsil haqlarını siz kredit şərtləri ilə də ödəyə bilərsiniz. Çünki ola bilər ki, seçəcəyiniz universitet, yer gəlmişkən gəlin elə ona da toxunaq qiymətlərə. Seçəcəyiniz universitet deyək ki, 1000-1500 manat arasıdır. Ola bilər sizin büdcənizə biraz çox gələ bilər bu. Amma bunun da demək çıxış yolu var. Kreditlə aylara bölərək, belədir mi Ramal müəllim? Ödəyə bilirsiniz. Məsələn, digər ölkələri nəzərə alarsaq, müqayisə etsək, qardaş ölkə Türkiyədə təhsil haqları həqiqətən çox aşağıdır. Məsələn, iqtisadiyyat, biznesin idarə edilməsi, beynəlxalq münasibətlər, dövlət idarə etmək, hüquq və s. ixtisaslar, fövqəladə hallar, gömrük, bunların hər birinin illik təhsil haqqı 700-750 manatdır. Yəni, təhsil haqqı yarı-yarı ödənilir. Yarısı birinci semestr, yarısı ikinci semestr. Amma mühəndislikdir, həkimlikdir, bunlar da təhsil haqlarında biraz fərq yaranır. Məsələn, mühəndislik fakültəsində 700 manatdan 1500 manat aralığındadır. Türkiyədə bir dənə tibb təhsili, illik təhsil haqqı yüksəkdir. 3000, 4000, 5000 manatdan belə başlayır. Hə, yataqxana şərtləri, valideynin büdcəsi, orada valideynlər bizə müraciət etdiyində biz onlara öz imkanlarına görə universitet və şəhərlər təklif edirik. Məsələn, elə şəhər var ki, valideyn övladına 200 manat göndərərək onu orada oxuda bilər. Elə şəhər var 300 manat, elə şəhər var 400 manat, bunlar dəyişir. Orada da qeyd etdiyim kimi, yataqxananın ödənişləri, məsələn, aylıq 200 manatla 300-350 manat aralığı dəyişir, özəl yataqxanalardan söhbət gedir. Ödədiyimiz bu məbləğə səhər, axşam yeməyi, internet, su, qaz, bütün kommunallar daxildir. Günorta yeməklərini tələbələrimiz təbii ki, universitetdə yeyirlər. Bütün valideynlərimizin maddi imkanına görə hər cür imkan və şərait var və biz onlara təkliflər veririk. Hətta beynəlxalq təhsil mərkəzi təqaüddə ayırır 50 tələbəyə. Bunun özü də bir dəstəkdir. Amma Ramal müəllim, bir məsələ var ki, biz bunu vurğulayaq buradan. Hər şirkətə də inanmaq olmaz. Yəni, hər xaricdə təhsillə təmin edirik deyən şirkətlərə də inanmaq olmaz. Təbii ki, biz bilmirik bu hansı şirkətlərdir. Artıq bu sizin üzərinizə düşür ki, siz bunu yenə də araşdırmalısınız. Mövsümü şirkətlər var, işbazlar var. Yəni, mən vəd verə bilərlər ki, hə, filan universitetə, filan ixtisasa qəbul həyata keçirəcək, amma son nəticə olaraq baxırsınız ki, yox, o deyil. Yanlış, belə deyək də, sizi məlumatlandırıblar. Hətta pulunuzu da alıblar. Ona görə öncədən ödəmək olmaz. Ramal müəllim hər zaman deyir. Bunlara, bu məsələni daha genişsiz. Bunlara diqqətli yanaşmalı Vəfa xanım. Mövsümü şirkətlər çoxdur. Birinci növbədə valideynlərimiz mütləq şəkildə köklü bir şirkətə müraciət eləməlidir. Yəni orada o pul məsələsinə görə tələyə qətiyyən düşməməlidir. Çünki bilirsiniz ki, illərlə 400-500 valideynlər aldanırlar, yoxa çıxır şirkət. Yoxdur, qapısı bağlanır, yoxdur. Valideynlərimiz mütləq şəkildə daxil olduğunda şirkətin ofisinə,
ofisə daxil olduğunda mütləq şəkildə VÖN-ü tələb eləməlidir. Görsün ki, bu şirkət həqiqətən qeydiyyatdadırmı, vergi ödəyicisidirmi? Rəman müəllim, bu ayıb olmaz ki, bizim millətdə bilirsiniz də, filan şeyi soruşmayayım, ayıb olar. Niyə ayıb olar? Filan şeyi deməyim, ayıb olar. Bu ayıb sonra olacaqdır. Nə vaxt ki, siz pulunuzu və uşağınızın stres travmasını yaşadanda. Bunun heç bir ayıblığı yoxdur. Hər gün soruşursunuz, VÖN soruşursunuz sonra. Bunun heç bir ayıblığı yoxdur. Çünki 17 il mən əziyyətlə övrət böyüdürəm və bunun əgər mən həyatını hansısa bir şirkətə əmanət edirəmsə, təbii ki, hər şeyi araşdırmalıyam. Bu çox önəmlidir. Sənlə danışan mütəxəssisin mütləq şəkildə qeydiyyatına bax. Gör, həqiqətən oranın rəsmi işçisidirmi? Sabahsı günü valideyn gələcək ki, mənlə Əli adında bir mütəxəssis. Ramon Əli, o müfəttiş kimi. Yox, elə olmalıdır. Yəni, həqiqətən, bilirsiniz, bizim rayon insanları çox saf və təmizdir və hər şey aldanırlar. Ona görə biz tövsiyəmiz odur ki, birinci növbədə çalışsınlar, müqavilə bağlayanda oradakı maddələri oxusunlar. Əgər özləri bilmirlərsə, oxumayıblarsa, mütləq şəkillərində qohum əqrəbələrindən ali savadlı kimsə varsa, hüquqşünas kimsə varsa, mütləq şəkildə yanlarında gətirsinlər. Maddələri bir-bir oxumalıdırlar. Onunla müqavilə bağlayan mütəxəssisin iş, həqiqətən rəsmi işçidir, ona baxmalıdırlar. Çünki sabahsı günü gəlib deyəcək ki, mən Əliyev Vəli ilə müqavilə bağlamışam, amma onlar da deyəcək ki, Əliyev Vəli adında bizim bir işçimiz olmuyor həqiqətən. Bunu biz yaşamışıq, bilirik bu problemləri. Yəni, ümumiyyətlə bu işlərin hamısını rəsmi sənədlər üzərində tam qanunlu şəkildə etsəniz daha yaxşı olacaq. Əvvəlcədən ödəniş etməsinlər, amma əvvəlcədən ödəniş etsələr dahi mütləq şəkildə çekin doğruluğuna baxmalıdırlar. Müqaviləyə baxmalıdırlar, bu pulu hara köçürdü, ona baxmalıdırlar. Bunlar hamısı önəmlidir. Baxın, biz illərdir, 8 ildə fəaliyyət göstəririk. Əgər bizim indiyə qədər bir yanlışımız, bir səhvimiz olsaydı, Vəfa xanım, bugün bizi Xəzər televiziyası efirə buraxmazdı. Təbii ki. Biz bugün əgər səhər tezdən milyonlarla insanı xitab edirsə, demək ki, bizim çalışmamızda bir problem yoxdur. Ona görə də deyilir, biz şərt deyil, valideynlər gəlib bizdən qeydiyyatdan keçməlidir. Amma biz Azərbaycan millətiyik, aldanmamalar üçün. Çünki sonra nə olur, gedir, pulu qoyduq bir kənara. Valideynlər fikirləşir ki, mən indi 500 manat, 400 manat verəcəm, onunla bu şirkət mənə nə edəcəkdir? Ay, səhərsiz gün sən nə atisatını ala biləcəksən onlardan? Nə övladını universitetə yerləşdirə biləcəksən? Şuhaq qalacaq ortada. Atistat da olmadısa, atistat çox önəmli sənətdir. İnanın ki, bizə, təbii ki, bizə inanın ki, elə valideynlər müraciət etdir. Məlim, biz görün o şirkəti tapaq, biz onlardan ödədiyimiz pul istəmirik, bizim sadəcə sənətimiz verir, sənət də yoxdur. Ramon müəllim, deməli, buradan, bəli, biz bunu bilənlər bilir, sadəcə xatırlatma edirik də, deyək ki, gənclərimiz bəlkə bilmir. Bir, deməli, atistat, bir də doğum şəhadətnaməsi. Bu iki sənət o qədər, bu elə bir sizin təməl doğuşdan bazanızdır da, bu olmasa bunu itirməyin. Düzdür, ola bilər arxivdə, amma bu əlavə problemdir də, yəni sizin vaxt etkinizə gətirib çıxaracaq. Bu iki sənədi çox-çox möhkəm-möhkəm saxlayın. Hər kəsə də etibar etməyin bu sənədi. Həyatda desəz ki, ən önəmli sənətdir. Mən deyərdim ki, mənim üçün ən önəmli sənət hal-hazırda bu attestatdır. Niyə? Çünki mən 11 il bu məktəbə bunu əldə etmək üçün ayaq döymüşəm. Və valideynlərimiz hər dəfə övladlarımız məktəbə gedəndə, birinci sinifə gedəndə onu biz mühəndis kimi xəyal eləmişik, ikinci sinifə gedəndə nə bilim, hüquqşünas kimi, üçə həkim kimi. Hər il məktəbə getdikcə, biraz da böyüdükcə, valideynlərimiz övladlarını bir iş adamı kimi, fərqli bir sahədə peşəkar işçi kimi xəyal eləyib də, düzdürmü? Sonuçda da bunu əldə eləyəndə də yenə valideynlərimizin bir arzusu var ki, bu olmasa nəinki Türkiyə, heç Azərbaycanda universitetdə də biz daxil ola bilməliyik. Çünki bu önəmli sənətdir, bu önəmsiz deyil, valideynlər bunu diqqətə almalıdır. Görün nə qədər önəmlidir ki, dünyada ölkələr qəbul edib ki, belə bir qanun çıxarıb ki, attestatla xarici vətəndaşları biz ölkəmizdə universitetlərə, ən möhtəbər universitetlərə qəbul edirik. Görün, nə dərəcədə önəmli bir sənətdir. Ona görə o attestatla həyata qəbul universitetlərə həyata keçirilirsə, biraz həyəcanlandım, həyata keçirilirsə, bu o deməkdir ki, bu proqram çox önəmli bir proqramdır. Bu şansı uşaqlarınızın əlindən almayın. Kimsə dedi ki, attestatdan qəbul olduğunuz universitetlər çox da önəmli universitetlər deyil. Özə belə bir söz var, zəif universitetlərdir. Zəif universitet nə deməkdir? Yəni, ümumiyyətlə, bizim çox maraqlı belə ifadələrimiz var. Zəif universitetdir. Uşaq zəif tələbə, savadsız tələbə gedib Türkiyədə qəbul olur. Necə ola bilər ki, zəif, savadsız tələbə qəbul olur ki, sonra da deyirsiniz ki, orada oxumaq çətindir. İnanın ki, bizim attestatla daxil olduğumuz həmin Türkiyə dövlət universitetlərinə türk vətəndaşlar çox çətinliklə daxil olur. Bayaqlarda qeyd etdim, bizim burada çətinliklə daxil olduğumuz universitetlərdə əcnəbi tələbələr sadəcə attestatdan oxuyur. Xırda bir nümunə verəcəm. Məsələn, bizim ölkəmizdə xarici vətəndaşlar, ata-ana da xarici vətəndaşdırsa, şagirdin özü də xarici vətəndaşdır, amma orta məktəbi Azərbaycanda oxuyubsa, yenə attestatla bizim universitetlərimizə daxil ola bilir. Və bunu bəlkə çox adamlar bilmir. Demək istəyən budur ki,
Bu həqiqətən də beynəlxalq bir proqramdır. Bu qanunsuz bir proqram olsa biz televiziyadan bütün efirlərdən biz bunu səsləndirmərik. Bu tam qanuni bir proqramdır. Bütün ölkələrdə bu tanınır. Ona görə və diplomlarda da bəxtlər qeyd etdiyim kimi yazılmır. Bax görürsüz bizdə diplom nümunəsi də var. Attestatla qəbul olmuş tələbəmizin bir diplomudur. Sadəcə diplomun üzərində bitirdiyi ixtisas universitet qeyd olunub və ingilis dilində məlumatlar yazılıb. Bu apostilidir və bu da həmin diplomun təhsildə Keyfiyyət və Təminat Agentliyi tərəfindən həmin diplomun tanıma şəhadətnaməsidir. Gördüyünüz kimi tam qanuni şəkildə də diplom tanınır. Valideynimizin bununla bağlı nöqtə qədər nigaranlıq olmasın. Beynəlxalq təhsil mərkəzi onlara həm bakalavr, həm magistratura, həm doktorantura qəbullarını həyata keçirdir. Eyni zamanda həm əyani, həm qiyabi, həm də distant formada. Sadəcə Türkiyədim xeyir. Avropa ölkələri var, Amerika var, Kanada var, Rusiya, Qazaxıstan, Özbəkistan, Türkmənistan, Gürcüstan, Ukrayna, bütün ölkələrə beynəlxalq təhsil mərkəzi qəbul proqramı həyata keçirir. Hətta bizim Instagram səhifəmizi takib eləsələr, baxsalar görəcəklər ki, biz hansı ölkələrə qəbulu həyata keçirmişik. Valideynlərin, tələbələrin bizdən razılıqları var. Hətta bu il ərzində 50 tələbə verdiyimiz təqaüd, hansı tələbələrə vermişdik, onların qeydiyyatları var ona. Ona görə valideynlərimizin nöqtə qədər narahatçılıq olmasın. Bizdə konsultasiyada tam ödənişsizdir Vəfa xanım. Yəni övladımız istər gedib Türkiyədə oxusun, istər oxumasın, fərqi yoxdur. Bir dənə bizə al ödəsinlər. Zəng edib ətraflı məlumatı əldə etsinlər. Eyni zamanda bizim göndərdiyimiz universitetlərə biz açırıq Elm və Təhsil Nazirimizin saytında diplomu tanınan universitetlər və tanınmayan universitetlər siyahısı var. Oradan açıb göstərir ki, bax bu universitetdir, görsən bu saytda var, qeyd olunub hamısı. Bunlar hamısı önəmlidir. Yəni valideynimizin narahatçılığı olmasın. Diplom Azərbaycanda tanınmayacaq, belə bir şey yoxdur. Orada alınan diplom nəinki Azərbaycanda, bütün dünyada tanınır. Yeri gəlmişkən, hal-hazırda ekranlarınızda gördüyünüz nömrələr Beynəlxalq Təhsil Mərkəzinin nömrələridir. Ünvan da, yəni qeyd eləyərdi zəhmət olmasa ünvanınızı. Əhməd Rəcəbli, 189, Nərmanov rayonu. Nərmanov rayonunda yerləşir. Bütün sosial şəbəkələrdə Beynəlxalq Təhsil Mərkəzi çox aktiv şəkildə gördüyü işləri sərgiləyir. Girib orada tanış ola bilərsiniz. Hamısı yəni realdır. Orada görəcəksiniz ki, bütün o dediyi kimi təqaüdlər olsun, tələbələr olsun. Bunların hamısı real, yəni həyatda qəbul olmuş, qəbul həyata keçirilmiş tələbələrdir. Ona görə heç şübhənizdə olmasın. Ramal müəllim, hansı sənədlərlə müraciət edilsinlər ilkin olaraq? Yəni birinci sizə nə ilə gəlirlər? Bilirsiniz ki, 11-ci siniflərə attestatlar verilməyib. Ona görə abituriyentlər bizə 11-ci sinifi bitirdiyinə dair arayış, qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkil. Bu 4 sənədlə müraciət edərək bir həftə 10 gün ərzində qəbullarını həyata keçirə bilərlər. Bu magistratura üçün elədir. Məsələn, bizim tələbələrimiz var, bakalavrı bitiriblər, amma diplomlarını əldə etməyiblər. Ona görə bakalavrı bitirdiklərinə dair arayışdır, yenə qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkillə müraciət eləyərək bir həftə, hətta elə universitetlər var ki, bir günə qəbul da həyata keçirə bilirik. Müraciət eləyərək qəbullarını tam qanuni şəkildə əldə eləyə bilərlər. Qeyd edeyim ki, universitetlərin hər biri əyani qəbuldur və qiyabi də var və hərbi çağırış üçün də həm bakalavr qəbul olsun, həm magistra, həm də doktorantura hərbi çağırış üçün də möhlət hüququ tam şəkildə verilir. Valideynlərimizin maraqlandıran suallar çoxdur, bizim də vaxtımız yoxdur, bilirsiniz. Ona görə də bilirsiniz ki, Beynəlxalq Təhsil Mərkəzinin belə bir jurnalı var. Bu jurnalda A-dan Z-yə bütün hər şey qeyd olunub. Tam ödənişsiz bir şəkildə valideynlərimiz bu jurnalı bizdən əldə eləyə bilərlər. PDF formatında onlara internet vasitəsilə göndərə bilərik. Valideynlərimizin ağlında nə sual var? Orada yaşam xərcləri, ixtisaslar, illik təhsil haqları. Məsələn, valideynlərimiz deyir, mənim övladım iqtisadiyyat fakültəsini oxuyub harda işləyə bilər? Bədən tərbiyəni oxuyub harda işləyə bilər? O suallara qədər bütün hər şey bu jurnalda qeyd olunub. Bu jurnalda Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda birlik olaraq çıxardım. Xaricdə təhsil jurnalı. A-dan Z-yə qədər xaricdə təhsillə bağlı nə suallar varsa, hər şey burada qeyd olunub. Bunu da tam ödənişsiz şəkildə bizdən əldə eləyə bilərlər. Bəli, yaxınlaşaraq Beynəlxalq Təhsil Mərkəzindən o jurnalı əldə edə bilərsiniz. Əgər bölgələrdən izləyirsiniz, nömrələrə müraciət edin. Sizə elektron variantda dərhal, hətta indi belə yazsanız sizə elektron variantda o jurnal gələcək və siz orada daha da ətraflı baxacaqsınız, özünüz oxuyacaqsınız. İnsan özü oxuduqda onun yaddaşına daha yaxşı həkk olunur, daha yaxşı aydın olur. Təbii ki, biz də buradan görürsünüz ki, artıq yəni nə qədər müddətdir ki, Ramal müəllim buradan məlumatları sizə ötürür. Yeri gəlmişkən, vaxt var idi ki, Ramal müəllim indi də gəncdir, amma tələbə olub, kənddən çox çətinliklə, özü, yəni belə şirkətlər olmayıb, gedib, oxuyub,
gəlib və burada bu şans buna verilibdir ki, buradan çıxış etsin. Siz də Ramal müəllimi yerində ola bilərsiniz. Elədim Ramal müəllim, təşəkkür edirəm sizə. Bir daha xatırladıram ki, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri, təhsil üzrə ekspert Ramal Şəmişəli studiyamızın qonağı idi. Bizdən ayrılmayın, çünki liseyə və gimnaziyalara hazırlıq haqqında danışacağıq qısa fasilədən sonra. Əziz valideynlər, xüsusilə övladın gələcəyini mənim kimi həyəcanla düşünən atalar, analar, sizə Eduqrata Təhsil Mərkəzi haqqında məlumat vermək istəyirəm. Bax, gördünüz bu gözəl dostlarımız Eduqrata Təhsil Mərkəzində yüksək balla planlaşdırdığı, arzuladığı liseylərə, ali məktəbə qəbul olan dostlarımızdır. Siz də istəyirsiniz, sizin övladınız şəkili burada olsun. Şəkildən əlavə, övladınız arzuladığı liseyə, ali məktəbə, nə bilim, xaricdə təhsil almağa yollansınlar, onda mütləq yolunuzu Eduqrata Təhsil Mərkəzində salın. Necə ki, mənim də yolum buradan düşdü və mənim balam hal-hazırda Eduqrata Təhsil Mərkəzində liseyə qəbul olmaq onda mübarizə aparır. İndi görüm onun qabiliyyəti nəyə çatır. Müəllimlərdən çox razıyam, ona görə sizə sonsuz təşəkkürümü bildirəm. Eduqrata, sizin övladınızın gələcəyini elə bax, sizlə bərabər qurmağa başlayın. Eduqrata Təhsil Mərkəzində və xüsusilə zəhmətkeş müəllimlərə sonsuz təşəkkürümü bildirirəm. Eduqrata, məni bura qoy artıq. Bəli, video çarxdan da izlədiyiniz kimi Eduqrata Təhsil Mərkəzinin direktoru Cəlal Cümşüdü bizimlədir. Xoş gördünüz, salamlayıram Cəlal bəy sizi. Və onu da qeyd edim ki, çox pozitiv bir video çarxınız var. Eduqrata, məni bura qoy, ata. Deməli, əziz bizim valideynlər, mən bilirəm ki, siz can atırsınız ki, uşaqlarınız lise və gimnaziyalarda oxusunlar. Ki, haqq qazandırıram Cəlal bəy. Yəni, orada oxuyan uşaqlar həqiqətən fərqlənirlər. Bilmirəm, bunun da sirrini siz açıqlayacaqsınız. Dərslər necə keçirilir, hansı metodika ilə ki, uşaqlar daha belə həm təhsildə, həm də özlərində də bir inkişaf bir başqa cürdür. Amma artıq lise və gimnaziyalara imtihanlar bitdi. Bu üçün yekunlaşdı. Amma heç də məyus olmuruq. Gələn il üçün də təbii ki, hazırlıqlar davam edir. Gələn üçün də imtihanlara qatıla bilərsiniz. Birincisi, nəticələri bilək, görək sizin şagirdlərinizin yəni, nəticələri necə oldu? Çox sağ olun, hər kəsi salamlayıram, xoş gördük. Liseyə və gimnaziyalara ümumiyyətlə qəbul son dövrdə çox aktualdır. Xüsusilə mən deyərdim ki, bu 2020-ci ildən başlayaraq belə insanların, valideynlərin çox diqqət mərkəzində dayanır və Azərbaycan Respublikasının Təhsil Nazirliyi də artıq bu mərkəzləşmiş qaydada imtihanla qəbul olan liseylərin sayını artıq artırıb. Bu, hər il bu liseylərin sayı artır. Hal-hazırda 34 liseyi var, sırf mərkəzləşmiş imtihanla qəbul aparır. Özləri də qəbul imtihanı keçirdən liseylər var, məsələn, Dəyanət liseyi biz deyirik, Gənc İstedada liseyi. Bunların da imtihanları artıq oldu, yekunlaşdı. Və 23 iyun tarixində də dünən yekun belə deyək, liseyi, gimnaziyalar, mərkəzi imtihanla qəbul prosesi tamamlandı. Biz nəticələr rəsmi olaraq açıqlanmasa da, biz Eduqrata Təhsil Mərkəzinin şagirdlərinin imtihan kitabçalarından yoxladığımız nəticələrə uyğun olaraq, mən deyərdim ki, çox yaxşı nəticələrimiz var. Məsələn, 6-cı siniflərdə maksimum 60 sualdan 59 doğru nəticə göstərən şagirdimiz var. 5-ci siniflərdən 60 sualdan 58 doğrumuz var. 4-cü siniflərdən 45 sualdan 44 düz nəticə göstərən şagirdimiz var. Həmçinin 7-ci siniflərdən də 70 sualdan 65 doğru nəticə göstərən şagirdimiz var ki, bu kifayət qədər bizim üçün uğurlu nəticələr hesab olunur. Hətta mən qeyd eləmək istəyirəm ki, bundan öncə Lütfizadə və Respublika Fən Müsabiqəsində nəticələri elan olundu. Eduqrata Təhsil Mərkəzinin şagirdləri bir gümüş, iki bürünc medal olmaqla bu olimpiyadada medal qazandılar. Bu il bildiyimiz kimi olimpiyadalarda açıq suallar var idi, bu ilk idi və bu şagirdlər üçün çox yeni bir olimpiyada modeli idi. Ona görə bəzi şagirdlərimiz bir balaca təcrübəsizliyi eləyərək medalı, necə deyirlər, çox cüzi fərqlə qazana bilmədilər. Ancaq doğrudan çox istedadlı şagirdlərimiz var idi. İnşallah güman olunur ki, imtihandan 10 gün sonra nəticələr elan olunacaq. İmtihan tarixi nə vaxtdırsa, kitabçalarda bu qeyd olunub. 10 gün sonra nəticələr elan olunacaq və ilkin mərhələdə şagirdlər 3 liseyi seçimi eləyə biləcəklər öz topladıqları bala uyğun olaraq.
Çox gözəl və ümumiyyətlə, gələn il üçün artıq hazırlıqlara start vermək istəyən valideynlər. Neçənci sinifdən etibarən liseyə və gimnaziyalara hazırlıq daha məqsədə uyğundur ki, yaxşı nəticə toplasınlar. Çünki gimnaziyalara, liseylərə qəbul da bilirik ki, o dediyiniz kimi suallar cavablandırmalıdır maksimum. Bəli. Çünki orada bilirəm ki, müraciətlər çox olduğu üçün maksimum bal toplayanlar seçilir təbii ki. Bir mənalı olaraq, xüsusi, bilirsiniz, bu məktəblərin ümumiyyətlə bir mahiyyəti, bir məramı var. Burada istedadlı şagirdlərin təhsil alması nəzərdə tutulur bu məktəblər üçün və ona görə də, yəni, bu, hər kəs üçün nəzərdə tutulmayıb. Hal-hazırda imtihandan sonra valideynlərin şiddətli şəkildə belə etirazı var ki, bəs suallar çox çətindir, bəs uşaqların səviyyəsinə uyğun deyil və s. və laxır. Ancaq mən sizə sadaladım, yəni 60 sualdan 59 düz yazan şagird var. Bu, o deməkdir ki, deməli, var belə istedadlı şagirdlər və bugün strategiya budur ki, bu şagirdləri bir mərkəzdə toplayıb, ciddi rəqabət mühiti yaradıb, onların belə deyə də, gələcək potensialını ortaya çıxartmaq məqsədi daşıyır bu imtihanlar. Ancaq valideynlər biraz şuurlu olmayan şəkildə prosesə müdaxilə eləyirlər. Çox bir incə nüansa toxundunuz, Cəlal bəy. Bunu mən istəyirəm ki, buradan biraz daha belə açıqlayaq, dərinliyinə gedək. Dediniz ki, liseyə və gimnaziyalar xüsusi istedada malik uşaqlar üçün nəzərdə tutulur. Burada heç bir uşaq, yəni, nəzərdə tutulmur ki, bu uşaq pisdir, savadsızdır, qabiliyyət yoxdur. Bir mənalı olaraq, bəli. Bu bir reallıqdır ki, bu tək uşaqlar arasında deyil, insanlar arasında da belədir. Bəzilərimizin potensialı, gücü, qabiliyyəti daha yüksəkdir. Bəli. Bəzilərimizdə biraz daha nisbətən və ya fərqli-fərqli istiqamətlər ola bilər. Bəli, biri məsələn yaxşı rəsm çəkə bilir, misal üçün. Yəni, bu bir mənalı olaraq. Və ona görə siz etiraz etməyin. Çünki sizin uşağınız, əgər digərindən biraz da zəif olsa, o mühitdə daha da aşağı düşəcəkdir. Doğru mu düşünürəm? Bir mənalı. Belə deyim də, məsələn, bəzən olur ki, tutaq ki, bu liseylər arasında bəzi liseylərin qəbul üçün keçid balı, biraz belə də minimal keçid balı yüksək olur. Valideyn də şiddətlə istəyir ki, ora uşağı qəbul olsun. Ancaq biz tövsiyə edirik ki, bu məktəbə yox, bu digər məktəbə, yəni digər liseyə biz şagirdi yönləndirir. Nəyə görə? Potensial fərqi olmasın, sinifdəki balans pozulmasın və şagird öz səviyyəsində olan şagirdlərlə daha yaxşı yüksələ bilir. Bu günləri həmin bu 34 məktəbin 34-ü də yaxşı və seçilən məktəblərdir. Sadəcə olaraq indi, belə deyək də, illər əvvəl özünə nüfuz qazanmış, məsələn, fizika-riyaziyyat təmalü liseyi olsun, kimya-biologiya təmalü liseyi olsun, bunlar biraz nüfuzlu məktəblərdir deyənə, valideynlər çox istəklə, belə israrla buralara istəyirlər. Ancaq bu şey deyil, yəni belə xüsusi bir fərqlilik deyil. Hər bir liseydə bu günləri yaxşı müəllimlər, yaxşı personal çalışır. İstənilən liseyə valideyn övladını yönləndirərsə, mütləq orada seçilmiş uşaqlarla o təhsil aldığı üçün onun mütləq qazancı var. Sizi inandırım ki, Cəlal bəy, bu dediyiniz məsələ var. Orada biraz, mən əminəm ki, bizim valideynlər bunu ada görə deyilir ki, filan, məsələn, liseyin, filan gimnaziyanın daha tanınır, daha belə deyilər də elə deyil. Sizin uşağınız əgər o digər uşaqların arasında, içərisində bir az özünü zəif belə hiss etsə, o kompleksə düşəcək, travma yaşayacaq, heç ümumiyyətlə inkişaf getməyəcək. Amma özünə bərabər uşaqlarla olduqda orada artıq çox daha rahat, bəli. Deməli, bu liseylərə 4, 5, 6 və 7-ci sinif şagirdləri növbəti tədris ilindən təhsil almaq üçün imkan yaranır. Yəni, belə deyək, təhsil 5-ci sinifdən başlayır bu məktəblərdə. 5-ci sinifdən başlayır. Ən sonunda 7-ci sinifdə olan şagird imtihan verib 8-ə qəbul olur. Ondan sonra qəbul imtihanla yoxdur. Bu halda ən çox, ən böyük kütlə 4-cü sinifdən 5-ə qəbul olan kütlədir, yəni əsasən. Və buna görə də biz Eduqrata Təhsil Mərkəzi olaraq valideynlərə tövsiyə edirik ki, onlar övladlarını 3-cü sinifdən bu istiqamətə yönləndirsinlər. Onların övladları liseyə qəbul oldu və yaxud olmadı. Lisey və gimnaziyalara hazırlıq proqramının özünə qoşulmaq belə o şagirdin ciddi şəkildə potensialın ortaya çıxarılması, riyazi təfəkkürünün inkişafı, oxuyub anlama bacarıqlarının inkişafını çox möhkəm şəkildə inkişaf elətdirir. Yəni, burada şərt mən övladımı qoyum mütləq liseyə qəbul olsun deyil. Liseyə hazırlaşdırmaq istəməyən, yəni liseyədə oxumağını istəməyən valideynlər belə, məsələn, ola bilər öz oxuduğu məktəbdən razıdır.
Ancaq övladının progresi üçün riyazi təfəkkür, bilirsiniz riyaziyyat elmlərinin şahıdır da, bu təfəkkür inkişaf eləməyi o uşağın hər bir halda gələcəyində çox onun faydası olacaq. Və bu halda o bu proqrama qoşulmaqla öz övladına çox ciddi yatırım eləmiş olacaq. Yəni, biz ona görə valideynlərə həmişə tövsiyə edirik ki, siz övladınızı bu məsuliyyətlə yükləməyin. Ki, sən mütləq bura qəbul olmasan, olmasan sən, məsəl üçün, filan şey eləməyəcəm və yaxud da belə deyil. Yəni, məqsəd qəbul da deyil, məqsəd alacaqları bilir. Bəli. Məqsəd oradakı uşaqların təfəkkürünün inkişafıdır və buna yatırım olunmalıdır. Çünki hər bir uşağın özünün qavrama potensialı var. Şagird var ki, 9 aylıq hazırlıq prosesi onun qanı, yəni bəhs eləyir ona. Şagird var ki, 18 aylıq proqram ona lazımdır və yaxud 20 aylıq proqram. Yəni biz də belə deyək, loru desək, 1 illik proqram bəhs eləmir, ona 2 illik proqram lazımdır. Və buna görə də biz Eduqrafiya Təhsil Mərkəzi olaraq mütləq şagird gələndə onun səviyyəsini yoxlayırıq. Topladığı nəticəyə uyğun olaraq valideynlərə konsultasiya edirik. Belə deyək, onlara yönləndirmə edirik ki, bu şagird hansı dönəm ərzində ona proqramda mənimsəmə lazımdır, yəni o nə qədər məşğul olmalıdır. Yəni, ilk ildən o müraciət eləyə bilər və yaxud eləyə bilməz. Çünki, yenə də deyirəm, ibtidai sinif təhsili ola bilir ki, bəzən şagird biraz valideynlərin diqqətindən kənarda qalıb, onunla yetəri qədər məşğul olunmayıb. Görsən ki, biraz riyazi təfəkkürü zəifdir, oxuyub anlama bacarıqları zəifdir. O uşaqda o vərdişləri formalaşdırmaq biraz vaxt alır, zaman alır. O birdən-birə gəldiyi, vurduq, dağıtdıqla bu olmur da. Ancaq bütün mənalarda, belə deyim də, sənəd verən şagirdlərin sayı 20 mindən artıqdır. Vakant yerin sayı 3800-dür. Yəni, bu respublika üzrə. Bakı üzrə vakant yerlərin sayı 2000, bilmirəm neçə nəfərlik yerdir də, təsəvvür edirsiniz 10%-dir, 10%. Yəni, 20 min uşaq sənəd verir, bunun 10%-i qəbul ola bilər. Rəqabət çoxdur, amma burada, yerlər məhduddur. Bəli, burada o yerdə o 18 min şagird heç bir halda potensialı zəif, nə bilim, yararsız, keyfiyyətsiz, zəif, bilməm və s. O mənfi obrazların heç biri deyil. Və bu hazırlıq prosesinin özünə qoşulmaq, o 18 min şagirdin hamısının faydasındadır. Yəni, valideynlər bura optimist yanaşmalıdırlar. Gəlib müəllimləri hədə qorxu eləməyin heç bir mənası yoxdur. Və yaxud hansısa bir mərkəz, hansısa bir şagirdi imtahanda, belə deyək də, sınaq imtahanları olur axı hazırlıq boyunca. Sınaq imtahanda zəif nəticə göstərdi deyə kursdan çıxartsın, uzaqlaşdırsın, sən zəifsən, sənin potensialın çatmır deməyi şəxsən bizim mərkəz olaraq, şəxsən mənim özümün də subyektiv fikrim bu cürdür ki, bu bir mənalı olaraq yanlışdır, olmaması gərəkən bir şeydir. Biz 4-cü sinif uşağına səndən bir şey olmaz deyə bilmərik. Bu, o uşağın gələcəyinə ciddi ziyandır. Yəni, bunu eləyənlər də bir mənalı olaraq ciddi haqsızlıq eləyirlər amma o uşaqlara. Amma sizə bir şey deyim, o dediyiniz ifadə ki var, səndən bir şey olmaz. Bunu bilirik ki, valideynlərimiz inciməsinlər. Bu ifadəni daha çox valideynlər də istifadə edə bilirlər. İnanın ki, çox böyük bir yanlışdır bu ifadəni istifadə etmək. Əgər uşaq hazırlığa gedirsə, deyək ki, imtihandan biraz zəif nəticə topladısa, bu o demək deyil ki, ondan bir şey olmayacaqdır. Bəli. Bir şey əldə etmək üçün mütləq yenə də əmək verilməlidir. İllərlə zəhmət çəkilir, damla-damla toplanır, sonda bir nəticə əldə olunur. Bəli. Yəni, birdən-birə, bir ayın, iki ayın, hətta bir ilin içində heç bir uşaq professor inanırsınız ola bilməz. İnanırsınız ki, şagirdlərimiz olub ki, onlar birinci il sənəd veriblər. Qəbul olmayıb, məsələn, belə deyək də, sırf istəyi, məsəl üçün, fizika riyaziyyat təmayülü liseydir. Ora balı çatmayıb, ikinci il gəlib hazırlaşıb, 90%-dən yuxarı nəticə ilə qəbul olub. Yəni, bu göstərir ki, bizə o şagirdin bu təfəkkürə, bu vərdişlərə gəlib çatması üçün ona 2 illik hazırlıq prosesi lazım idi. Bu, bizim təcrübədə çox var belə. Ki, o birinci ildən qəbul olmayıb, ikinci ildə davam edib hazırlığa və möhtəşəm nəticə göstərib. Səbirlə yanaşmaq lazımdır, səbirlə. Burada da onun valideynlərinə ən böyük alqış düşür ki, valideyn səbirli davranıb, valideyn övladına etimad edib, valideyn övladının müəllimlərinə etimad edib.
Bəli, və inanıb. Və müəlliminə, valideyn müəllimə inananda o şagird o müəllimin dərsinə məsuliyyətlə gəlir. Valideyn evdə deyəndə ki, müəllimin falan şey bilmədi və salam, o uşağı o müəllimin yanına göndərmir. Mənası yoxdur. Deməli, bu məsələləri çox gözəl Cəlal bəy ətraflı, geniş, incəliklərə toxunaraq izah elədi. Eduqrata təhsil mərkəzində hazırlaşmaq üçün nə kimi sənədlərlə yaxınlaşmaq lazımdır və ümumiyyətlə nə etmək lazımdır? Sizdə də yəqin ki, imtahanla bir qədər qəbul həyata keçirir. Bəli, standartlarımız var bir mənalı olaraq dediyimiz kimi. Çünki lise və gimnaziyalara xüsusilə hazırlıq prosesi ciddi məsuliyyət tələb eləyir, ciddi rəqabət mövcuddur. Buna görə də mütləq şəkildə valideynlər səviyyə təsbit imtahanına, yəni uşağın səviyyəsini yoxlamağımız üçün, bilməyimiz üçün imtahana gəlməlidirlər və həmin imtahanın faydası nədən ibarətdir? İmtahanın ən böyük faydası budur ki, valideyn konkret olaraq şagirdin imtahan kitabçasını birlikdə bizim əməkdaşlarla müzakirə eləyir. Orada hansı tərəflərdə zəiflikləri var ona biz bildiririk və o istiqamətdə də ilin əvvəli tədrisə başlayanda onu həmin səviyyəyə uyğun olaraq qruplaşdırır və o zəif boşluqları doldurmaqla məşğul oluruq ən birinci mənada. Və maksimum dərəcədə çalışırıq ki, 3 ay müddətində şagirdin performansını ölçək və valideynə bildirək ki, baxın, bu şagird bu ilin yekununda nəticə əldə edə biləcək yoxsa yox. Bu zaman valideynin özünə seçənək buraxılır ki, valideyn davam eləmək istəyirsə davam eləyir, istəmirsə hazırlığı dayandırır ki, kifayət qədər belə valideynlərimiz olur ki, o övladının, məsələn, fikirləşir ki, övladım çox yorulur və onu bu qədər məsuliyyət altına salmaq belə deyə də psixolojik olaraq faydalı deyil və biz belə valideynləri də alqışlayırıq ki, sağ olsunlar ki, onlar övladlarının psixoloji durumunu çox yaxşı nəzərə alırlar. Bu çox faydalıdır. Və bu prosesdə şagirdlər çox yaxşı şeylər öyrənirlər. Onlar mübarizə ruhu öyrənirlər, onlar cəsarətli olmağı öyrənirlər, onlar zaman bölgüsünü öyrənirlər. Yəni buna indi müasir dil time management deyirlər. Yəni o şagirdlərin hamısı çox ciddi liderlik qabiliyyətlərinə yiyələnir. Bax bu hazırlıq periodu yəni əslində, yenə də ona görə deyirəm, bu prosesin özü özlülüyündə qəbul oldu, olmadı çox faydalı prosesdir. Və valideynlər bizdə nəinki liseyə gimnaziyalara hazırlıq, bizdə abituriyent hazırlığı üçün də eyni prosesdir. Onlar gəlirlər, imtahan verirlər, biz onları yoxlayırıq və valideynə ehtiyacı nədir onu göstəririk. Bilirsiniz, elə hər nə gəldi verək ki, hə, gəlin həftədə 2 dəfə belə gəldi dərs, 3 dəfə belə getdi, qiyməti budur, filandır, filandır. Bu bizim yanaşmamıza tərsdir. Biz maksimum çalışırıq ki, qarşımızda duran insanın ehtiyaclarına uyğun ona bir şeylər təklif eləyək. Yəni ehtiyacı yoxdursa da bunun üçün çünki əlavə... burada bayaq qeyd etdiniz psixoloji vəziyyət, psixoloji sağlamlıq çox önəmlidir. Uşaqlar, istər kiçik yaşlı uşaqlar olsun, istər böyük abituriyent yaşında olsun, çox yükləyərək, çox üstünə gedərək psixoloji sağlamlıq yəni pozula bilər. Bəli. Psixoloji sağlamlıq pozulduqda isə heç nə təhsil almaq, nə normal danışmaq belə insan qadir olmur. Ona görə bu məsələlərdə də professional müəllimlərimiz, orada mütəxəssislər var ki, bəli, bütün bu strategiyanı, bu taktikaları işləyirlər ki, mən fərdi yanaşma prinsiplərini bilirəm ki, nəzərə alırlar ki, hər uşağa fərdi yanaşırlar. Mən çox xahiş edirəm, Cəlal bəy bayaqları qeyd elədi, müəllimlərimizə hörmətlə yanaşaq, çünki onlar hörmətə həqiqətən layiqlər. Hər şeyi ilk olaraq onlardan öyrənirik, əziyyət çəkirlər və studiyamızda o qədər biz müəllimlər qəbul etmişik, qonaq etmişik. O qədər peşələrinə, sənətlərinə, sevginə yanaşırlar, o qədər zəhmət keçdilər. Ona görə həqiqətən çox aqressiya ilə, çox haqsızlıq edərək yanaşmayaq onlara. Son olaraq da siz də bir fikrinizi bildirərdiniz, Cəlal bəy. Mən ümumiyyətlə istəyirəm deyim ki, bilirsiniz, imtahan prosesində şagirdlər imtahandan çıxanda valideynlər heç vaxt onların necə yazdın, nə elədin məsələsini soruşmasınlar. Onlar onları qucaqlayıb, bağlarına basıb desinlər ki, nəticə nə olursa olsun, biz səni sevirik və səndən qürur duyuruq. Mən sizi alqışlayıram, Cəlal bəy. Bəli, bu Eduqrata Təhsil Mərkəzinin direktoru Cəlal Cümşüdü idi. Cəlal bəyə çox təşəkkür edirik. Sizə də təşəkkür edirik bizi izlədiyiniz üçün. Yenidən görüşərik. Təşəkkür.